Salam gözəl STV izləyiciləri. Mən Maksud Mahmudov, həmşək kimi faktan arasında bağlısıdayım. Deməli, Space Tele qalanında belə bir veriş gedir. Bir dənə gədənin birisidir, Amil Xəlildir, nədir? Gəl dərdini danış, düşüb ortaya gəl, cəmatın problemlərini həll edir. Mən indi həmin bu şərəfsiz gədənin Azərbaycanın əməkdar müəllimi Tarverdiyeva Xuraman Bəhmən qızı. Bu həmin müəllimdir ki, həmin o gədə Amil Xəlil. Bu həmin müəllimdir ki, bunun tək bir sinifindən, ikinci Qarabağ döyüşlərindən 3 şəhidi, Allah qəni-qəni rəhmət eləsin. Bu həmin əməkdar müəllim və anadır ki, bunun hal-hazırda bugünkü gün oğlu, Qarabağda, bugünkü gün hələ döyüş bölgəsinə, baxın, ermənini necə vurub snayperindən, oğlu oradadır. Sən, həmin bu, Azərbaycanın əməkdar müəllimini sənə kim ixtiyar verib təqdir eləyəsən, hə? Amil Xəlil. Sən haranın ziblisən? Sən haranın ziblisən ki? Sən oğlu bugünkü gün bu qışda, bu soyuq havada səngərdədir. Sən amma burada onu təqdir eləyirsən. Deyərsən, yalan deyirsən. Mən bu dəqiqə həmin Xuraman xanımın səs yazısını qoyacam. Amil Xəlil, sən məni təhqir etdin. Mənim 3 şəhid şagirdim var, bir dənə də qəhrəman oğlum var. Erməni ilə döyüşən hal-hazırda düşmənlə üz-üzə dayanıb, gecənin soyğunda, şaxtasında, ayazında vətən torpaqlarını qoruyan bir oğulun anasıyam mən. Amma sən əskərlik belə çəkməmişsən, yaşını bir il azatmışsan, durub oradan televiziyadan məni təhqir eləyirsən, şəhidlərin müəlliməsini, hərbiçinin, komandirin, döyüşçünün, qəhrəmanın anasını təhqir eləyirsən. Sən mənə zorla deyirsən ki, sən mənim suallarıma cavab verməlisən. Sən kimsən? Sən müstəntiqsən, prokurorsan, məhkəməsən. Kimsən sənə cavab verim? Mən səndən xahiş etməmişdim ki, sən mənim ailə məsələmi orada şov yaradıb, müzakirəyə qoyasan, məsxəriyə qoyasan, güləsən mənim ailə faciəmə. Sən indi 10 milyonun qarşısında məni biabır eləyən, mənim ailə sirlərimi açan, mənə tərbiyəsiz müəllim deyən Amil Xəlil, sən 10 milyonun qarşısında məndən üzr istəməlisən. Məndən üzr istəməlisən. Çünki mən bu işi belə qoymayacağım. Sən bilməliydin ki, kimin bostanına daş atırsan. Sənə xeyir eləyən insan gəlir orada danışır. Sən ona inanırsan, onun sözüyle məni təqdir edirsən. Mən sənə cavab vermədimsə, vermədim. Belə məsləhət idi. Səviyyənizə inmədim. O verilişinsə, mən o verilişimi bəyənmirəm. Mən o deyilə verilişlərə çıxmağa utanıram. Mənim ailə sirrim mənə aiddir. Sənə aid deyil ki, sən onu müzakirə eləyəsən. Sənin ailə məsələni mən müzakirə eləyirəmmi? Sən mənə, yenə dedirəm, sən məndən üzr istəməlisən. Üzr istəməlisən. Çünki sən məni təhqir eləyibsən. Sən şəhidlərimi təhqir eləyibsən. Sən mənim döyüşçü oğlumu sən Azərbaycan anasını, Azərbaycan müəllimini, orduya, milli orduya oğul verən bir ananı təhqir eləyibsən. Amil Xəlil, deyərsən ki, bəlkə bu şərəfsiz və qeyrət. Deyərsən ki, birdən bu qadındır da deyib, darıxma, mən sənin də səs yazıbı qoyacam. Halbuki, ora bu qadının nəsə haqqında gəlib danışmışsın, zəng eləmsən, qadın deyib danışmaq istəmirəm, əməkdar müəllimdir, məni biabır eləmək ilə. Bunun öz şəxsi məhkəmə işi olub. Sən, səs yazıbı da qoyacam, elə bilərsən birdən Amil Xəlil, mən yalan deyirəm. Xanım, verin, problem deyil, o sizin hüququnuzda, amma onun nə anası gələcək, nə atası, mən gələcəm onsuz da məhkəməyə. Çünki onun nə anası var, nə atası. Bir dənə qardaşım birdən böyümüş uşaqdır. Biz onu götürüb burada işlədirik. Bu kimdir? Sənin prodüserin söydürürsən həmin bu müəllimə, xanıma. Deyir, gəlmirəm də istəmirəm. Mənim oğlum Qarabağda döyüşür, gəlmirəm. Prodüser və söydürürsən, sorumsan, heç kim gəlməyəcək, mən gələsəm. Mənim dalımda Space Telekanalı bilirsən kimdir, Sevil Əliyevanındır. Bəlkə Sevil Əliyevanın səni kimi cındırlardan xəbəri yox. Sonra deyirsən ki, bu mod düşüb də vəkilləri qoymuşsunuz ora. Xanım deyir, mən vəkilvə gəlib şikayət eləyəcəm. Bu da sənin ikinci səs yazın ki,
Vəkillər hələ belə efirdə deyirlər. Qırağda pulla istəyirsən, onlara deyim. Bu da sənin ikinci səs yazın. Amil Xəlil. Sən əvvəlində qulaq asdım. Tağım əlimə olsunuz da onunla əvvəldə məşğul olub. Arabiyyədə zanda necə olubsa təsadüfə görüb. İkincisi də ki, mən tapışacağım gələk ehtirət çansı. Onlar efirsiz heç kimə kömək eləmirlər. Bu bizim televiziyada verilişin qaydasıdır. Anar müəllim vəkillər kollegiyasından göndərilən Elvin Səlimov olsun, Emil Bədəlov olsun. Bunlar hamısı efirə çıxırlarsa pulsuz bəli yardım edirlər, yazırlar pozulur. Amma məhkəməyə tam indi gedirlər, rayona getmirlər. Bəzən görürsünüz, biz rayondan çox şey qəbul eləmirik. Mənə elə şərt qoydunuz mu? Mənə şərt qoymayın. Və bunu mən sizdən xahiş edirəm, mənə şərt qoymayın. Dediyiniz kimi də olundu və əgər sərəflər danışacaqsa, ya onlar gəlməlidir, siz telefondan qoşulmalısınız, ya da ki, bu cür. Tabi məhkəmədə filan, apeliyasiya məhkəməsində mən gerim deyim, ayrıq, mən nə şey gözləməyim. Mən heç kimi işinə qarışmıram. Çıxırlar, vəkillər məşğul olur. İstəyirsəniz, nömrəsini verərəm, gedib görüşərsiniz, efirdən kənar, dediyim kimi, ödənişdə xidmətləri var. Gedim görüşür, sizə vəkil arasın, özü iştirak edir, bəzəndə qatılır. Efirdən kənar, ödənişli xidməti var. Əbbə qeyrət, hamımız mod salmışsınız. Xoşqədəm Hidayət qızıdır, mən nə bilim o Zaur Baxşəliyevdir, mən nə bilim Elgizdir, Gey Elgizdir, sən be qeyrət sən, bəs efirlərdə deyirsiniz ki, hamısı pulsuzdur, hamısı havayıdır, gəlin, xoşqədəm deyir, həkimləri ora qoyur, gəlin, müalizə eləyəm, qırağdan deyir, hörmət eləmək lazımdır, sən bu yandan xanım deyir, çıxmıram efirədə, xox gəlirsən ona, hə? Amir Xəlil, sən kimsən? Bir dəqiqədən bir efirdə də deyirsən ki, biz vilayət Eyvazovun sırf ona qulluq eləyənləriyik. Ay, sən nə zibilsən, hə? Şərəfsiz. Sən kimsən ki? Sən kimsən? Bugünkü gün hal-hazırda, bugün ayın 10-u, həmin bu, orada vuruşan, erməni yerə yıxan İgidin anasını təhqir eləyirsən. Sən nə zibilsən ki? Həmin İgidin anasının işi Yasamal rayon məhkəməsi Fərid Əyyubov, ay oğraş, ay be qeyrət, həmin bu Fərid, o qana, o ana ki efirə çıxmayıb deyə, Amir Xəlilin göstərişi ilə onun verdiyi, onu orada olan, onu protiv qətnamə çıxardırsınız və bu şəxsən deyir ki, space-ə adımız düşmək istəmir, tüpürüm sənin üzvə, Fərid nə adı? Fərid Əyyubov, sən hakimsən, Amir Xəlil kimi cındınlardan, səviyyəsizlərdən niyə qoxmalısan, səni qıramıram. Çünki səni o posta qoyan Ramiz Rızayevlər Ali Məhkəmənin sədri kimi beqeyrətlər var. Sizin vaxtınız çatıb. Amir Xəlil, sən çıxıb şəxsən Tarvediyev və Xuraman Bəhmən qızı. Ondan üzr istəməlisən. Necə ki, onu efirdə təhqir eləmişsən, var səndə olar. Çıxıb sən üzr istəməsən, İnan ki, bu belə olmayacaq, bu belə qalmayacaq. Be qeyrət, bir sinifindən 3 dənə şəhid verən əməkdar müəllimi təhqir eləyirsən. Nə var, nə var reytik xəyətində. Tüpürüm sənin Space telekanalının vaqif olmalı onun böyükünə kimi, sənin kimi mundalları bugünkü gün elə oğul böyüdüb Qarabağa verənləri, elə tələbələr yetişdirən əməkdar müəllimi səni kimi cındırlar təhqir eləyir, səni kimi benamuslar təhqir eləyir. Niyə Qarabağa gedmədin, hə, Amir Xəlil? Və eləcə də xoş qədəmlər, Çingizlər, Zaur Baxşəliyevlər, obri zaullar. Tüpürüm hamvızın mənliyinə, hamvızın qeyrətinə, hamvızın şərəfinə ki, reyting xəttinə belə bizim igid oğullarımızın anılarını təhqir eləyirsiniz. Sağ olun, əzizləyicilər. İndi özünüz qiymət verərsiniz. Mən deyəndə ki, bu show biznes əhli, aparacılar, mən nə bilim, bu artistlər bir 5-10 dənə yaxşılarından uzaq. Hamısı fahişə yığınağı, hamısı uğraş yığınağıdır. Bəziləri deyir ki, qatışma da ay maksud bu show biznes söhbətinə. Sağ olun əzizləyicilər. Gecəniz xeyrə qalsın.